بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق اجمعين بائس الانبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاه والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم مصطفى محمد صلى الله عليه واله وسلم وآله الطيبين الطاهرين المعصومين Valla anatullahi ala a'daihim ajma'in min an anah ila yomi yawmid din. İnsanın ən çox fikir verməli mövzularından biri onun əqidəsi ilə bağlı olan mövzulardır. İnsanın əqidəsi səhv olarsa, yanlış olarsa ya möhkəm sütunlarla qurulmazsa insan müəyyən hadisələr müqabilində axirətini dünyasına satmış olacaq. Əgər axirət həyatımızı xarab eləmək istəmiriksə, ağqibətimizin yaxşı olmağını istəyiriksə, gərək dünyada əqidəmiz düz olsun və o əqidəyə qəlbimizin bağlılığı möhkəm olsun. Yoxsa müəyyən fitnələrdə, müəyyən imtahanlarda insanın əqidəsi zəif olsa, insan o imtahanlardan Allah istəyən şəkildə çıxa bilmir. Ona görə deyiblər, bir yolu budur ki, gərək əqidən körköranə olmasın, dəlil üzərindən olsun. Yəni bu mövzuda təqlid yoxdur, körköranə yol getmək yoxdur its təqlidə icazə də yoxdur bu mövzuda. İnsana deyiblər insan gərək dəlillə, sübutla tapsın əqidəsini. Əqidəsinin mövzularını kiminsə ağzından eşitməklə formalaşdırmasın özündə. Dəlilli, sübutlu şəkildə möhkəmləndirsin. İnsan öz inancına görə dəlillə inansın. İnandığı şeylərin sübutun bilsin, dəlilin bilsin. Axır az zamanda çox çətinliklər olacaq. Bəlkə də ən çətin zaman, ən çətin imtahanların olacağı bir zaman, ən böyük fitnələrin olacağı bir zaman ki, belə bir zamanda yaşamaq üçün gərək əqidən möhkəm olsun. Yoxsa bu imtahanlar, bu fitnələrdə insanın axirəti xarab olar. Və bizə deyirlər axira zamanda Dəccal olacaq, Dəccal gələcəyini. İndi o Dəccal necədir, forması necədir, zahirən necə görsənəcək, orası ilə işim yoxdur. İndi o simvoldur, yoxsa həqiqətən belə bir şey olacaq? Yoxsa hədislər Onu sadəcə simvolik şəkildə deyiblər ki, bir forma veriblər ona. Hər halda mahiyyəti məsələnin budukidir, Dəccal insanları aldadacaq. İşin mahiyyəti budur. Bəzən biz ancaq kökləndirik o hissəsində ki, görəsən bu Dəccal necə görsənəcəy? Necə? Gözü necədən olacaq, yəni başı necə olacaq, nə boyda olacaq, necədən əli olacaq. Bunlar çox mühüm deyil. Mühüm olan o Dəccalın gördüyü işin mahiyyətidir. Mühüm olan o Dəccalın öz funksiyasıdır. Və Dəccal insanları aldadacaq. Çox maraqlı bir məsələdir Dəccalla bağlı bu, düşünüləsi bir məsələdir bu. Çünki buyurur Dəccal insanları immandan çıxarıb küfrə salacaq. Çox qəribə bir şeydir. Bir vaxt bir-birinin pulunu aldadır alır. Bir vaxt bir-birinin hislərini aldadır. Məsələn onun səmimiyyətindən istifadə edir. Onun məhəbbətindən istifadə edir, onun dostluğundan istifadə edir, aldadır. Onun o tərəflərindən istifadə edib onaldadır. Onun sevgisindən istifadə edir. Bir də var, Dəccal gəlir ən köklü mövzuya sanki əlini qoyur. Dəccal gəlib deyir, insanların imanını birdəfəlik götürüb onlara küfrü təqdim eləyəcək. Yəni insanları immandan çıxarıb küfrə salacaq. Burada biz sual yaranır, axı imanlı insan necə imanını küfrə dəyişə bilər? Və ya xod Dəccal bu şeyi nəyin vasitəsi ilə görəcək ki, İnsan imanı əlindən çıxıb küfrü qazanmış olacaq. İmanı olan insan necə olur bir müddətdən sonra imanını verib küfrü götürmək istəyir. Çünki iman və inanc möhkəm sütunların üstündə dayanmayıb. Əgər insanda iman, inanc, əqida möhkəm sütun üstündə dayanmasa, dat zal mütləq onu müəyyən vasitələrlə onun imanını, o əlində olan imanını əlindən alacaq. Yəni bu zaman, bu axirəz zamanda müəyyən vasitələrlə insanın imanını bir baş əlindən alırlar. Peyğəmbərdən sonra baxın imamların kəramət göstərməməklərinin səbəblərindən biri budur. Onlar niyə kəramət göstərmirdilər insanlara? Buna görə yox ki, onların gücü çatmırdı buna. Onların mənəviyyatları buna imkan vermirdi. Kəramət imam üçün çox-çox balaca bir şey idi. Amma göstərmirdilər kəramət, təbiəti yaşayırdılar. Düzdür, istisna bir vəziyyətlər olub, amma onlar istisnalar. Yəni ümumi lidən götürəndə imamların həyatını onlar kəramət göstərməklə yaşayıblar. Onlar insanlar kimi zahirən sada və kəramət göstərmədən yaşayırdılar insanlarla. Amma əksər vaxtlarda imamlar məsələn qarşıya çıxan hər hansı bir problem var idisə, bir məsələ var idisə onu kəramətlə həll eləmirdilər. Yəni insanların arasını hörmət qazanmaq lazımdır. Qoy bir iki dənə kəramət eləyim, bunlar aşiq olsunlar mənə. Belə yol tutmurdular. Bəzən kimsə insan elə başa düşür ki, özümü fövqalıqda mənəviyyatda göstərsəm insanlar aşiq olacaqlar mənə. Ola bilərsən, sev səndən xoşlara gəlsin. Amma bu bu qəlbi itaat deyil. Bu qəlbi rabitə deyil, bu qəlbi bağlantı deyil. Cəmiyyətin insanların səni çox istəməsi o demək deyil, insanlar qəlblərini sənin qəlbinə bağlayıblar. Bu başqa bir şeydir. Bəzi insanların hayküyü insanı halladır. Elə bilər ki, cəmiyyət gəlmə məğludlar buna. Belə deyin. İmamlar özlərini mənəvi mövzularda xüsusi bir mənəviyyət insanlara göstərmirdilər ki, məni bizi çox üstüyün. Çünki biz çox mənəviyyətliyik. Və qarşıya çıxan məsələləri, problemləri, imtahanları, fitnələrdə fütunələri çəramətlə həll etmirdilər təbii yollarla təbii vasitələrlə ağl vasitəsi ilə çünki Allahın istədiyi üslub bu üslubdur Allah istəsəydi elə bir möcüzə göstərərdi ki hamı iman gətirərdi Allah buna qadird Qurani Kərimdə bir ayə var maraqlı ayətdir çox maraqlı Allah peyğəmbərə deyir ki: "Peyğəmbər, mən istəsəydim göydən elə bir şey nazil edərdim ki, hər kəs onu görsəydi iman gətirərdi." Yəni Allahın qüdrəti var buna. Göydən elə bir şey nazil eləsin ki, onu kimə göstərsən, onu görən adam deyək ki, "Mən Allah'a iman gətirirəm." Allah deyir, "Mən bunu eləyə bilərəm." Və ya xodir yerdən elə bir şey çıxardardım ki, kim onu görsəydi iman gətirərdi. Yəni təsəvvür elin, hətta Həmin o şeyi apar Muaviyəyə göstər, Muaviyə iman gətirsin. Allah dilmən buna qadirəm. Mən elə bir şey yerdən çıxarda bilərəm, göydən elə bir şey nazil edə bilərəm ki, Firqon da onu görsə iman gətirər, Nəmrud da görsə iman gətirər. Muaviyə də görsə iman gətirər. Amma yen, yəni, sonu çox maraqlıdır. Allahın yanaşması, Allahın insanların hidayətində, insanların əqidəsində, insanların tərbiyə olunmasında Allahın yanaşma üsulu maraqlıdır. Metodika. Allahın təqdim elədiyi metod maraqlıdır. Sonda peyğəmbərə deyib: "Peyğəmbər, mən insanların mənə belə iman gətirməsini istəmirəm. Yəni mən istəmirəm insanlar elə bir şey görsünlər, onu gördüklərinə görə iman gətirsinlər, amma başa düşməsinlər niyə iman gətiriblər. Mənə belə iman lazımdır." İmamlar ona görə kəramət göstərmirdilər. Yəni bir dənə qeyri-adi bir şey elə, baxsın desin ki, "A, bunu heç kəs eləyə bilməz, bunu ancaq o eləyər. Ona görə mən bunu başdıram iman gətirməyə." Bu yol deyil, bu üslub deyil. İmamlar başladılar insanların ruhu ilə, ağlı ilə işləməyə. Onların ruhi və əqli istedadlarını inkişaf elətdirməyə başladılar. Çünki məsələn əsas hissəsi ordadır ki, insanın əqlani səviyyəsi yuxarı qalxsın və ruhu paçlığı, ruhun tərbiyə olunması yuxarı qalxsın. Və bu o qədər mühəndən sudur ki. Bu o qədər önəmli bir mövzudur ki. O qədər mühüm məsələdir ki insanların düzgün, dənilli şəkildə, şuurlu şəkildə, ağah şəkildə, bəsirətli şəkildə düşünməsi üçün hətta imamların şəhid olmasına ehtiyac varsa belə onlar o şəhadət yolundan dönməyiblər. Yəni onlar deyiblər ki, mən şəhid olaram, tək ki, sizin ruhi və əqli istedadlarınız inkişaf eləsin. Yoxsu İmam Hüseyn əleyhissəlam mələklərdən də kömək istəyə bilərdi. Amma Eləmir bir yer qazardı, ordan su çıxardı, bütün əhli ayal, əhli beyt su içərdi ordan. Eləmir, təbii yolun gedin, gətirin. Çünki insanların yenə düşüncə səviyyələri yuxarı qalxmayacaq onda eyni bir kəramətlər göstərsəydə ola bilsin o 30 min qoşundan çox hissəsi gəlsin qoşulsun İmam Hüseynə amma insanlar düşüncəsiz şəkildə dinə gələcəklər İmam deyir bunu istəmirəm. İnsanlar ağah şəkildə dinə gəlminlər. İmam deyir gəlminlərsə ağahlığı olmadan dinə gəlməklərini mən istəmirəm. Yəni dinin sözü budur ki, Allah sizi özünə tərəf dəvət eləyir, amma acah şəkildə. Bilin hara gedirsiz, bilin bunu niyə qəbul edirsiniz. Quran ayəsidir bu. Peyğəmbərə deyib, peyğəmbər də deyənlər ki, dəvət elə onların mənim yoluma, Allahın yoluna, amma acah şəkildə. Yəni acah insanlar dinin işinə yarayırlar. Acah olmayan dindar Acah olmayan bir namaz qılan, ibadət ehli, zikr ehli, dua ehli, acah olmayan adam dinin işinə yaramır, Allahın işinə yaramır. Bu belə qeyradı bir şeydən deyil, tarixi təhlil edəsiz, görəcəksiz ki, acah olmayan dindarlar hansı fitnələri çıxardıblar. İblis həmişə öz işini acah olmayan dindarların əli ilə görür. Ona görə bir dindar üçün ən mühüm mövzu axirəz zamanda budur ki, mənim mən öz dinimdə ağah şəkildəyam yoxsa yox. Ağahlığım var yoxsa yox. Çünki iblisin seçdiyi insanlar ki, işin oların əli ilə görəcək dində, dinin içində. Onlar ağahlığı olmayan namaz qılanlardır. Ki tarix boyu da onların vasitəsilə böyük-böyük fitnələr çıxıb deyində İmam da ona görə bir kəramət göstərmir. Deyim mən istəmirəm bir kəramətlə gəlsinlər, dəstə-dəstə, minlərlə insanlar gəlsinlər, qoşulsunlar. Amma niyə gəliblər, niyə qoşulublar, niyə burdadılar? Ola çıxı heç nə maraqlıdır. Bütün sualların bir dənə cavabı var onlar üçün ki, bu insan kəramət göstərir. Ona görə burda bu cavab deyil, bu lazım deyil ümumiyyətlə. İmam Hüseynə ism dedi: "Mən şəhid olaram. Mənim qanım bu torpağa tökülsün. İstəmirəm amma bunlar bir kəramət gördüklərindən görə gəlib mənə qoşulsunlar. Bunu istəmirəm." Bu bir tarix deyil ha. Bu bir üslubdur. Bu metod, metoddur. Allah'a getməyin yolu qaydasıdır. Kəramət baş verdi deyə inanacaq. Bu yenə müvəqqəti olacaq. Təqlidçilik bizim əqidəmizdə var. Amma təəssüfçü bir düzgün düzgün yerdə istifadə edə bilmiriy onu o təqlidçiliyi. İmamlar da bu cür insanların yetişməsini istəmirdilər, çoxalmasını istəmirdilər. İmamlar da başdırdılar əqli və ruhi istedadı incəfənəttdirməyə belə insanlar yetişdirməyə çalışırdılar. İmam Sadiq əleyhissalamın məsələn bəzi mənbələrdə 2000, bəzi mənbələrdə 4000 tələbəsi olub. İmam Sadiq əleyhissalamın həyatına baxın, görəcəksiniz, hər sahədə dediyi söz var, hər sahədə. Elə insanlar yetişdirirdi ki, müxtəlif məktəblərin şübhələrinə cavab verə bilərsən. Çünki o zamanda o o məsələlərə ehtiyac var idi. Yəni İmam Sadiq əleyhissəlam zamanının mütəxəssisini yetişdirirdi. İnsan gələ hər zamanda öz zamanına baxsın, əvvəl zaman çünəsi olsun, gələcək zamanına baxsın və görsün ki, bu zamanda hansı sahənin mütəxəssisinə ehtiyac var. 3-5 dənə kitab oxudun, gedib elmi mübahisə elə. Dinin adından danış, belə olmur. Onu vəzifə təyin elə, bunu vəzifə təyin elə. Əgər biləməzsən, yol göstər. Özünə yol getmiş kimi göstər. Bu bu mə, bu iş deyil, bu məsələ deyil. Bu 5-10 dənə kitab oxudun, o demədirsən, yol göstərə bilərsən. Sən insanların vəzifəsini təyin edə bilərsən ki, məsələn, bu bu məsələdə sənin vəzifən budur, bu vəzifə təyin edirsən insanlara. Qurandan a yoxuyub gəlib deyə bilməzsən ki, Quran belə deyir. On dənəni yəni bilirsən ola bilər, 10 dənəsi də var o mövzuda bilmirsən. Quranın hamısını oxuyandan sonra bütün Quranının batini, sirlərini biləndən sonra Quranın adından danışa bilərsən onda ki, Quran belə deyir. Yenə deyə bilməzsən İslam belə deyir. İmam bəzənlərini elmi bəhs eləməyə icazə vermirdi. Dürdü hələ bəhsin üslubuna siz bələd değilsiz, sizə icazə vermirəm kimlənsə elmi bəhs eləyəsiz. Bir tələbəsi var indi Hişam ibn Həkäm. Bu Hişam çox istedadlı adam olub. Çox İmamın səhabələrindən olub cavan olub və çox istedadlı adam olub. Əvvəldə imamı qəbul eləməyənlərdən olub. Yəni imaməti, vilayəti qəbul eləməyib. Hətta İmam Sadiq əleyhissəlamın dərsinə gəlirmiş ki, imamdan bir səf tutsun desin. Yəni keçin başqa yerdə desin ki, məsələn, filan şeyin səf elədi. İmam onu öz rəftarı ilə, məntiqli cavabları ilə onun qəlbini yavaş-yavaş ələ aldı. Sonra gəldi bu Hişam elə bir həddə çatmışdı ki, İmam onu başqa məntaqələrə göndərirdi ki, orada getsin, imamətlə bağlı, vilayətlə bağlı şübhələri aradan aparsın. İmam Hişamı yollamışdı Bəsrəyə. Bəsrədə bir nəfər var idi Əmri ibn Ubayd. Bütün Bəsrəni ələ almışdı. Əhləbeytin əleyhinə təbliğə təparırdı, imamətin əleyhinə təbliğə təparırdı. İmaməti insanları imamətdən uzaqlaşdırırdı ki, məsələn, imam nə lazımdır? İmam niyə rəhbər olmalıdır? İnsanlara peyğəmbər var, peyğəmbərlik, Quran var, peyğəmbər var. Bunlar kifayət eləyir. Öz ağlımız var, bu da kifayət eləyir. Həşəmdir getdim mən Bəsrə məscidində. Orda dərs olurdu. Ora oturdum lap başda. Çünki mən sualımı rahat verə bilim, həm o eşitsin, həm də bütün məscid məni görsün sual verəndə. Həm sual verirdi ona, o da oturub məmbərdə. Çünki bu da cavab verir bir-bir hamıya. Deyim mən dedim ki, mən burada qəribəm. Olar məndə bir neçə nə sualım var. Onları verim, öyrənim sizdən siz alimsiz siz mənim suallarımı cavablayırsız. Düdü ki, ver. Buyur. Dədim, birinci sualım budur ki, sizin gözünüz var. Deyib baxdı mənə düdü. Bu nə sualdır? Yəni gözüm var, nədir? Yəni bu sualdır ümumiyyətlə. Dədim, mən suallarım belə çox sadə olacaq. Siz sadəcə cavab verərsiz. Düdü, bəli var. Düdü yaxşı gözlə nə edənirsən? Göz nəyə lazımdır? Düd insanları görürəm, rəngləri görürəm. Görmək üçündür. Düdüm yaxşı ikinci sualım budur ki, burnum var. Düdü bəli. Düd məs onunla nə edənirsən? O nəyə lazımdır? Dü ü hiss edirəm. Düdüm yaxşı dilim var. Düdü bəli var. Məxfu nəyə lazımdır? Dəd hiss elirəm. Ağzıma bir şey qoyanda onun dadını nə ilə hiss eləyirəm? Dilimlə hiss eləyirəm. Deyim yaxşımız. Qulağım var? Dedi bəli. Deyim, o nə üçündür? Səsi eşidirəm. Səs eşitmək üçün lazımdır. Deyim, hər üzvün bir iş görür. Məsələn qulağın səs eşidir, dilin dad bilir, gözün görür, rəngləri ayırd edir. Dədəm: "Yaşı, əqlin də var, ağlın da var?" Dudu: "Bəli." "İndi o ağl nə iş görür bunların arasında?" Dudu: "Ağlım bunların hamısını bir yerə yığır. Yəni dilin dadını, qulağın səsini, burnun iyinə, göz, bunlar bunların hamısını yığıb bir yerə. Ağl bu işi görür. Toplamaq üçün." Yəni mənim gördüyümü, iynədiyimi, daddığımı hamısını bir yerə yığmaq üçün lazımdır ağıl. Ağıl yığıb nə edir? Ağıl yığıb nizamlayır, tənzimləyir. Tənzimləmək üçündür. Düdə əgər ağlım olmasa, gözüm görər amma gördüyünü başa düşməz bu gördüyüm nədir. Yəni bu yaxşıdır, pisdir, bu mənim valideynimdir, övladımdır, həyat yoldaşımdır, o maşındır, bu daşdır. Bütün bunları nə, nə təyin elir insanda? Yəni göz görən kimi təyin eləyir. Yox, göz görür, ağlıma verir, ağlım təyin eləyir ki, məsələn, o daşdır. Ora tə. Məsələn, bura quyudur, bura getmək olmaz, o budur. Bütün bunları bu təyin eləyir, ağıl təyin eləyir. Qulaq da belədir. Səs eşinir, o təyin elir ki, bu yaxşı səsdir, bu pis səsdir. Məhsəl. Dedi, yaxşı, gözün, burnun, o bütün o, məsələn, dilin, bütün onların hamısının bir mərkəzi nöqtəyə ehtiyacı var? Düdü, əlbəttə. Onsuz ola bilməz. Yəni o mərkəzi nöqtə olması ola bilməz. Dedi, yaxşı, o nə edir? Dedi, o hislərimin hamısını idarə eləyir. Bütün hislərimi. Dedi, yaxşı, bədən üzvlərinin Sən hamsız sağlam deyil. Bəs niyə bir yerə yığılmalıdır? Niyə bu hisslər özü də bir mənbəyə yığılmalıdır, bir yerə toplanmalıdır? O idarə etməlidir, o təyin etməlidir. Əgər onlar özləri hamsa sağlamdılarsa, düz, çünki bədən üzvlərim səf eləyə bilər. İshamdir qayıtdı dedi ki, bəs Allah Bizim bədənimiz üçün bir ağıl qoyub. Maddi deyil. Hissi deyil. Və bütün bu hisslərin maddi və hissi tərəflərinin hamısını o ağıl idarə edir. O mərkəz idarə edir. Yəni ağıl bizim bütün bədən üzvlərimizə imamlıq eləyir. Allahçı bizim bədənimiz üçün belə bir imamə ehtiyac bilir. Cəmiyyət üçün ehtiyac bilmir imamə. Bir Allahçı bir insan yaradıb, tək insanın özü üçün üzvlərin, bədən üzvlərinin, hisslərinin Hamsı üçün aql qoyub ki, bunların hamısının imamı odur. Hissini də o idarə eləsin, bədən üzvünü də o idarə eləsin. Bütün bunların hamısının vəzifəsidir ki, o ağla ötürsün, aql rəhbərliyi nəsin olaraq. Bir Allah ki, insan yaradıb, onun üçün onun bədənində bir imam təyin elib ona. Belə bir Allah cəmiyyət üçün bir imam təyin eləməz sancaq? Yəni bədənin imamə ehtiyacı var bədənlərin toplaşdığı cəmiyyətin imamə ehtiyacı yoxdur. Allah bədənə imam təyin eləsin, cəmiyyəti öz başına bıraxsın. Desin günün necə bilirsüz yaşayın, necə bilirsüz idarə olun, necə bilirsüz nə istəyirsüz eləyin. Bu sizin məntiqdir. Necə belə düşüncədə ola bilərsən? Aləmin əvvəli imamətlə başlayıb aləmi sonu imamətlə qutaracaq. Bu bortu dilinə bir cəvan gəlib belə sözlər danışır. Soruşdu: "Sən kimsən?" Dedi: "Heç kəs səni yoldan keçirdim, girdin məscidə." Bax bu hissəsi də mühümdür. Dedi: "Yo, səndən Mədinə i gəlir. Sən Cəfər ibn Məhəmmədin ətrafından olmalısan." Bu sözlər İmam Sadiqin i gəlir bu sözlərdən. Hər əqidəli insan öz zamanında gələcəyə imamının iyinə versin. Görəsən səndən məndən imam zaman hissi gəlir? Görəsən biz danışanda bizə qulaq asanlar fikirləşirmi ki, bundan zamanə imamının iyi gəlir. Bu onun yaxınlarındandır. Görsən Hişam Hişam o rəbi tədədir. Hişam danışır, bir nəfər ona qulağa sırdı ki, səndən İmam Sadiqisi gəlir. <laughs> Təyin elədi. Biz danışanda bizə qulağəsən deməkdir ki, bundan zamanə İmamın yiy gəlir. Deyib durdu yerindən, gətirdi Hişamı 30 dörd öz yerində. Dedi bunun sözləri Əhləbeytin sözləridir. İmam Sadiq belə cavanlar yetişdirirdi. Belə insanlar yetişdirirdi. Müshəbbimnu Ümeyr biz imkanlı ailənin övladı olub. Çox imkanlı ailədən olub. Məkkənin ən seçilən cəvanlarından imiş o. Məkkənin ən seçilən cəvanları. Yəni ən bahalı məsələn ətri vurur, paltar ən yaxşı paltarları geyinir, sima baxımından çox gözəl imiş. Səması çox gözəl imiş. Belə bir ailədən ki, maddi vəziyyətləri, durumları çox, məsələn, həmin vaxtın cəmiyyətin vəziyyətinə görə çox yüksək idi imiş. Belə bir həyat tərzini yaşayır, yaşayan bir olub. Peyğəmbər barədə bir neçə söz eşitmişdi. Bir neçə dəfə gizlən getdi peyğəmbərlə görüşdü. Heçcə bilməsin. Peyğəmbər onun qəlbinin fəth elədi. Peyğəmbər aldı onun qəlbinə. Yəni məsələ bunu peyğəmbərlə biraz rabitə qursan qəlbi alır. Yəni bizim qəlbimiz peyğəmbər bu qəlbi almayıbsa, deməli bizim peyğəmbərlə rabitəmiz yoxdur. Biz o rabitəni qurmamışıq, qura bilməmişik. Cünki hər kəs gedib peyğəmbərlə rabitə quruq peyğəmbər fəth elir oranı. Əgər peyğəmbər bu qəlbi fəth eləmiybsə, bu qəlbin ağası, böyüyü, imamı peyğəmbər də yoxsa, bu qəlbə peyğəmbər əmr eləmirsə, peyğəmbər göstəriş vermirsə ki, buna sevin, buna sevinmə, buna kədərlən, buna kədərlənmə, bu yaxşıdır, bu pisdir. Əgər bu qəlbə peyğəmbər əmr eləmirsə, deməli bu qəlbin peyğəmbərlə rabitəsi yoxdur. getdi biraz görüşdü gizdin peyğəmbərinə peyğəmbər fəth elədi onun qəlbini bu elə də qeyraddı bir şey deyildə yəni peyğəmbər insanın qəlbini fəth eləyər amma qeyraddəsinə görə budur ki o da peyğəmbərin qəlbinə daxil olmuşdu o da peyğəmbər məhəbbətini qazanmışdı evdə namaz qılırdı bunu qıldığını gördülər gəldilər təhdid elədilər evə həbs elədilər Ki, evdən çıxa bilməzsənsə, necə İslamı qəbul edəmsənsə, biz bütün pərəstiy, bütümüz var, o var. Bu nəyidir? Bu çıxdı evdən, qaşdı. Qaşdı peyğəmbərə tərəf. Dünya insanı həbs elir. Şəhvat, qəzəb, pul, şöhrət, tamaqçarlıq, tamağın başına nə bələ olar açır. <laughs> Tamaq insanın hardan hara aparır? Tamah insanı axirətin necə xarab eləyir. Paxıllıq, göz götürməmək, getdi qabağa filancəs. Niyə narahatsan? Getdi, getdi. Yəni sən niyə narahatsan axı? Bir adam arada üzünə sual verəcək. Yəni kiminsə inkişaf eləməsi, kiminsə qabağa getməsi, kiminsə pullanması, nə bilin, məsələn, hər hansı sahədə bir uğurlu bir insana çevrilməsi. Səni niyə narahat eləyir ki? Bu nə xəstəlikdir düşmüsən? Bu xəstəliklə niyə yaşayırsan? O diri bir biri gəlir bir alimin yanına, deyir ki, "Biz bu gün sizin məhəllənizdə toy var." Deyir ki, "Mənə nə? Bu mənə niyə gəlirəm deyirsən?" Deyir, "Axı yox, sizi də çağırıblar." Deyir, "Onda sənə nə?" Yenəcə yəni, məni çağırıblarsa, sənə nə aidiyyəti var bunun? Əgər səni çağırıblarsa, mənə nə aidiyyəti var bunun? Gəlib mənə deyirsən. <laughs> Bizim əxşər mövzularımız bu elə olur. Danışırıq, arada biri birdən biri saxlasa, desə ki, bax bu mövzunun sənə nə aidiyyəti var, ya sənə nə aidiyyəti var. Bunu niyə danışırsınız? Bu sizə nə fayda verir? Dünya insanın məhdudlaşdırır gərək məhdudiyyətdən çıxasan qaçasan peyğəmbərə tərəf bu qaçdı bunu şeyvə həbs eləmişdilər çıxdı evdən qaçdı peyğəmbərə tərəf dünyanın bütün naz nimətlərini atdı bir kənara gəldi qoşuldu peyğəmbərə peyğəmbərə və heç kim deyə bilməz ki bu peyğəmbərə dünya üçün qoşulub çünki öz ürdüyəsi var idi uхудda da şəhid olub uхудda Deyir, Peyğəmbər Əmirəlmümininlə ailəşmişdilər. Peyğəmbər gördü bu gəlir. Çox köhnə bir paltar geyinib məyininə. Deyir Peyğəmbər baxdı məhəbbə başla ağlamağa. Peyğəmbər ağladı. Ondan sonra dedi ki, "Ya Əli, görürsən o gələncavanı?" dedi, "Bəli, Ya Rasulallah." Dedi bu Məkkənin ən ərkəyün insanlarının biri idi. Ən ərcün. Dedi Əli, bunu nazla böyüdüblər. Demə ovcun içində böyündülər belə, nazla, naz nimət içində. Hər şey yüksək səviyyədə olsun. Bunu belə böyüdüblər. Bu hər şeyini qoydu ayağının altına Allah üçün. Gəldi indi elə bir vəziyyətə gəlib ki, elə bir paltar geyinib ki, heç kim o paltarı geyinməz. Həmin adam. Orduda da şahid oldu. Peyğəmbər heç nə dem, bunları düzəltdi. Küfrün içində, bütün içində, fəsadin içində, şirkin içində gəldi belə bir insanlar çıxartdı, belə bir cəhərlər çıxartdı. Bu istedadları tapdı, çıxartdı, yetişdirdi Peyğəmbər. Belə bir əqidəli cavanlar yetişdirdi. İmam zamanı üçün belə əqidəli insana çevirləsən Yəni nədənsə keçmək lazım olanda keçməyi bacarasan. Əqidəli olasan İmam zamanı üçün gərək. Ki fitnələrdə ayağın büdrəməsin. Fitnə insanı sel kimi gəlib aparır. 3-5 dənə şübhə ilə, bəzi fitnə ilə səni əqidəndən döndərməsin dəb adı ilə, müasirlik adı ilə, azadlıq adı ilə, haqq hüquqlar bərabərdir adı ilə, onunla, bundan insan yolundan alıb aparmasınlar. Bu şeylərə yenə aldanmayasan. Əgidən olsa ölmə ki, öləcəyəm. Buna əgidən olsa, aram yaşayarsan, rahat yaşayarsan. İnsanın ölümə əqidəsi olsunsa biz paxıllıq nə üçündür? Həsəd nə üçündür? Kimsə sənə əziyyət eləyəndə də əsəbləşməzsən. Yəni ölüm var. <laughs> ölüm var. Heç kimə həsəd aparmazsan ki, onsuz da öləcəksən. Yəni bu həsədin mənə heç nə faydası var. Öləcəm. Əqida olsa insanda, insan bu şeylərin giriftar qalmaz. Axirəz zamanda görə əqidə möhkəm olsun yoxsa dindalın işi müəyyən vasitələrlə elə buna çökdürənib ki, əqidə möhkəm olmasa insanın imanını yavaş-yavaş əlindən götürəcəklər, onun yerinə küfrü qoyacaqlar onun ucunun içinə. Bir də baxacaq ki, məsələn əvvəl müdafiə elədiyi dini indi lağa qoyur. İndi adi baxır. İndi məsələn guya ki cühəki indi daha məntiqli olub, artıq məsələn dinin bəzi mövzuları ki, ə, bu nədir, bu ağılla düz gəlmir. Bu indiki zamana ilə düz gəlmir. İndi artıq belə olub. Yəni sanki din din bir sözdür, bu indiki ağılla, indiki inkişafın üst üstə düşmür kimi gəlib buna. Çün fərqində değildi artıq ki, imanı vermisən, yerini küfrlənd doldurmusan yavaş-yavaş. Atəzal bu şəkə görəcək. Ona görə axirəzi zamanda gələ əqidəyə fikir verəy diqqət eləyəcək. Allah bizə əqidəli yaşamağı nəsib eləsin inşallah. İlahi Pervərdigarım. Sənənd verirəm izzətivə, əzəmətvə, Ərhamər Rəhiminə və İlahi Məhməd zamanə Əleyhəssalamın zuhurunu təcil elə. İlahi bizdən dua istəyənlərin dualarını qəbul elə. Xəstələrimizə şəfa, inayat elə. İlahi ruh xəstəlilərimiz çoxdur. O xəstəlikləri aradan aparmağa bizlərə tövfiq et. Əta ilah. İlahi bizi canlıdan izleyen bacılarımın, qardaşlarımın nə duaları varsa onlardan qəbul elə. Axır ağibətimizi xeyirli qərar ver. İlahi bizi öz əqidəmizdə sabit qədəm elə. İlahi bizi öz əqidəmizdə möhkəm elə. Bu əqidədə ölməyi bizə nəsib elə. Axır ağibətimizi xeyirli elə. Günahlarımızın üstündən qələmi əf və çək. Bağışlamamış bizi bu dünyadan aparma. İlahi günahlarımızı tövbə ilə əvəz eləməyi bizlərə nəsib elə. İlahi əxlaqımızı peyğəmbər əxlaqına bənzətməyi bizlərə nəsib elə. Yadımızdan çıxan duaları bizim baramıza qəbul elə. Bu cümə gününü ömrümüzün sonuncu cüməsi qərar vermə. Bu cümə gününün feyzindən, bərəkətindən, rəhmətindən bizləri binəsib eləmə. İlahi bu cüməni bütün müsəlmanlara mübarək qərar ver. İslama xidmət edənləri müvəffəq elə izzətlərini günü gündən artıq elə, ilahi bizlərə də İslam'a xidmət eləmək üçün taufiqinəyət elə. İlahi vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. Bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi elədiyimiz dualara İmam Zaman (ə.s.) amins qərar ver və İmam Zaman (ə.s.)ın zuhurun bizim zamanımızda karar verir. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve Adjil Farajahum.